Xəbər verdiyimiz kimi, Bakının 187 nömrəli məktəbin direktoru Nalə Məmmədova karantin qaydalarını pozmaqla gündəmə gəlib. Kanal 13 olaraq İctimai Nəzarət Koalisiyasının sədri, eyni zamanda məktəb direktorunun qardaşı olan Rasim Məmmədovun fikirlərini öyrəndik. Bir insan səhv edibsə, onu bir dəfə cəzalandırarlar, iki dəfə cəzalandırarlar. Elədir mi? Hə. Əlbəttə ki, əgər mənim bacımın 60 illik ad günündə mən olmamışamsa, deməli bu uca artıq hər şeydən xəbər verir. İkinci, mən iç çıxışımda ad gününün keçirilib-keçirilməməsi ilə bağlı orada hansı formada keçirilir, çəkiliş olub-olmasa altında mən məlumatsızam. Və mən məlumatsızam və bunu görən kimi mən dərhal dedim ki, əgər bu yeni çəkilişsə çox böyük səhv edib cəzalanmalıdır. Bax, bunu hamı kənara qoyur. Bilirsiniz, hər öz şəxsən bitsəsi, marağı, hər öz baxış bucağından, hər öz pəncərəsindən baxır. Mən belə bir adamam ki, mənim üçün bacı, qardaş, ata, ana anlamı hər kəsədir. Çünki mənim qarşıma çıxan insanlar da kimisə atası, qardaşı, bacısı, anasıdır. Ən azından sən özün məni yaxşı tanıyırsan ki, mən heç vaxt da burada gözünün qabağında ədalətsizliyə çalışmışam ki, göz yummayım. Bugün mən nə maraq var ki, mən bugün hansısa bir məmuru ifşa eləyim və ona tənbih eləyim və onu tənqid eləyim. Bir tarixə baxın görək, bu günlərin o bəzi-bəzi küçələrdə, mitinglərdə ajataj və ondan ona deyib problemlər yaradan, insanları üzbəüz qoyan bəzi dezinformatorlar ki var, onlar elə fikirlər söylüyorlar ki, inan ki, mən deyərdim ki, Paşinyan onlardan qeyrətlidir. Rasim müəllimi, Kürt, nə bilim, kimisə adına istifadə eləmək, kimisə nə... Bu, hamısı bir şər böhtandır. Birincisi, biz heç atamızın adına istifadə eləməmişik, biz heç dayımızın adına istifadə eləməmişik. Biz niyə görə kimisə adına istifadə eləməliyik? Biz bilirik ki, kimisə adına istifadə eləyib, o adı yox olanda məhv olursa. Biz bilirik ki, bir insan satqınçılıqla həyatını sürürsə, onun məlumatına ehtiyac olduğu qədər səni istifadə edəcəklər. Sonra atacaqlar. Biz bilirik ki, dayın vəzifədədirsə, sənin dayına görə sənə hörmət edəcəklər. Dayın çıxan kimi səni də çıxardacaqlar. Bizə nə ehtiyac var ki, biz duraq, kimin adına istifadə edəyək?